Bu bayraqlar Qazi Amil Əliyevin yaşadığı evin darvazasında dalğalanır. Vətən mübaribəsində gözlərinin nurunu itirmiş Amil doğma ocağını, valideynlərinin nəfəsi və fəal dostunun səsi ilə təxəyyülündə canlandırır. Əks hücum əməliyyatlarının ilk günlərində yaralanan qəhrəmanın son gördüyü düşmən sənğəri olub. Əsəyə də şundan mən bilmədiyim ayağımızı qoyduq. Mənim üzüm gözlədiyim, əlim bir də qulağım idi, sağ qulağı. O və səsçi də şəhidə oldu, qalmadı. Allahın rəhmət eləsi. Ops, əsöz yaxşıdır. Allahın höküməy olsun. Kostelə gəldim, başçiyə gətirdilər məni. Sonra vizirdə işləndə sevinədi ki, bizim təbaqlarımız alındı. Gən də dedim ki, alınmasa idi əgə, bir gözüm də açılsın gedərdi. Qatılardım yenə döyüşə. İndi sevincdir. Ki oğlumuz güclüdür, bir qüvvətdir ki, alındı təbaqlarımız. İndi istəyirəm ki, iki gözüm bələdi təşəkkür məcəsin, almış təbağlara gedim gəcəm. Qazi Əmiləliyev xilaskarının şəklini ürəyinin başında gəzdirir. Minanın partlamasından sonra hüznü itirən Əmilin xilaskarı komandiri İlkin Məmmədzadə olub. Və indi komandirəm səhisinə budur ya. Komandirəm kömələt məndən. Səhdə o vəli. Bu bir komandirmiyidi? Odə yarağı da Allah ona şəfa versin. Məmmədzadə İlkin şəhid oldu. Allah ona zəhmət eləsin. Bir də Əhmədzadə zəhmət. O da yaxşı deyindi, qulağa gəldi. Allahına qoysa. Süyə təzə atla çillənə kümənə də çağıtdılar bizi. Fəxrət hissə amilin anası İlhamə xanımın gözlərindən oxunurdu. Qəhrəman anasının dilinə gətirdiyi üç kəlmələr əslində bütün hisslərin ehtivası idi. Vətənə yaxşı xidmət edir, bayrağını sevir, ananı izə olar. Ananı sevən kimi vətəni də sevməlidir, bayrağını da axı edirəm bağlamını. Sə 7 zəfrəs olub, 8-i, 9-u uzanan vəzihdə arada dururdur. Duruzdururlar məcburna. Əllərində hə, yanıqlar. Hə, yanıqlar çox olub, üzü, əli, bax belə olub. Əmil Əliyev tək deyil. Yaralandığı gündən yaxınlara, ictimaiyyətin tanınmış simaları dəfələrlə qazimizin görüşünə gəlib. Elə bizdən bir neçə gün öncə Dövlət Sərhəd Xidmətinin polkovnik leytinanti Firdaws Umudov qazimizin evində olub. Bir sözlə, Əmiləliyev sevgi ilə əhatə olunub. Vətən və vətəndaş sevgisi ilə